səhərə zəngəvərlərlə tanışlığımız davam edir. Farsaj Avtomobil Verilişi sizə yeni Volkswagen Touareg'i təqdim edir. Volkswagen konserni köhnə Touareg'dən fərqli olaraq yeni Touareg'i yüngül, cəld, ekonomik və universal etmişdir. Yeni Volkswagen Touareg'in çəkisi 208 kilograma qədər azalıb. İndi avtomobilin çəkisi 2150 kilogramdır. Avtomobilin qabaritlərində də dəyişikliklər olub. İndi avtomobilin uzunluğu 41 mm uzadılıb, eni isə 21 mm artıb, hündürlüyü isə 17 mm enib. Yeni Volkswagen Touareg'in mühərrikləri 20% qənaətsiz olub. Bugün bizə test drive-a verilən Touareg'in mühərriki 6 silindirdir. 3.6 litr həcmlidir, 280 at gücündədir. Onu da deyim ki, avtomobil şərisində 10 litrə qədər yanacaq sərf edir. İndi yeni Volkswagen Touareg tam bir yeni modelə çevrilib. Onu da deyim ki, avtomobilin logotipinə baxmasaq, qıraqdan yenə də biz hiss edəcəyik ki, bu Volkswagen Touareg'dir. Bir balaca oxşarlıq var avtomobillərdə. Avtomobillər ön fənərindən tutmuş, ön bamperindən tutmuş, kapotun dizgilərindən belə hamısı yenilənmişdir. Və istəyirəm avtomobilə yaxından baxasınız, baxın, yan görüntü güzgülərdə də dəyişikliklər var. Tam konstruksiyanın özündə də biraz aşağı hissəsi, bu hissəsi avtomobil, bu hissəsi aşağı enib. Və avtomobil 17-li yüngül ləhimli disklərlə təmin olunub. Onu da deyim ki, siz bu avtomobil 2 komplektasiyada əldə edə bilərsiniz. Sadə komplektasiyası və full komplektasiyası. Bu avtomobilin dizaynı Volkswagen konserninin dizaynerləri və Porsche konserninin dizaynerləri birlikdə işləmişlər. Ona görə də avtomobildə biraz Porsche modelinə, Porsche Cayenne modelinə oxşarlıq var. Avtomobilin arxa hissəsi də yenilənib, baxın. Səs boğucusundan tutmuş, arxa stop fənərinə kimi hamısı yenidir. Və onu da deyim ki, avtomobildə hər bir element, bir-birini tamamlayır. Yeni Volkswagen Touareg'in salonu daha funksional olur. Deməli, avtomobilin sükanından başlamaq istəyirəm. Baxın, mebel sükanla təmin olunub. Burada dəri ilə də işləmələr var, multi sükandı. Böyük monitorla təmin olunub yeni Volkswagen Touareg. Siz burada avtomobilin durumu haqqında məlumat ala bilərsiniz. Bluetooth telefonunu, Bluetooth sistemini qoşa bilərsiniz və yaxud navigasiya sistemini işlədə bilərsiniz. Avtomobildə iqlim nəzarət var. Sadəcə mən istəyirəm ki, siz nəzər nəyə, dizaynə fikir verəsiniz. Görün, hamısı necə bir-birini tamamlayır. Baxın, ağ dəri, yüksək keyfiyyətli plastik, kromla işlənmiş elementlər və mebellə işlənmiş elementlər. Baxın, nə qədər bu avtomobil salonuna müasiri və gözəllik verir. Deməli, ön panelinə sizə söhbət açmaq istəyirəm. İndi isə ön paneldə rəqəmlə göstəricilərin sayı azalıb. Avtomobilin panelinə monitor quraşdırıblar. Deməli, siz orada avtomobil sürətini də görə bilərsiniz. Yanacağı sərfini də görə bilərsiniz. Və avtomobil haqqında hər bir məlumatı indi ön paneldə ala bilərsiniz. Məsələ, əgər sizin avtomobilinizdə nəsə düzgün işləmirsə, həmən ön panelə həmin məlumat çıxır və siz biləcəksiniz sizin avtomobilinizin nə problemi var. Deməli, qabaq oturacaqlarının elektron təmizlənməsi var, yan görüntü güzgüləri olduğu kimi qatdalanır. Çünki adi halda avtomobili parking edəndə bir də baxırsınız ki, o qədər yer az olur ki, avtomobili saxlayanda elə olur ki, yan görüntü güzgülərini yaxud sındırırlar, ya zədəliyirlər. İndi siz bunu qatdalamaqla həmin problemlərdən özünüzü qoruya bilərsiniz. Avtomobil idman rejimli transmissiya ilə təmin olunub.
Yolsuzluq şəraitində avtomobil idarə etmək üçün düymə var. Bu düymənin vasitəsilə siz avtomobili off-road rejiminə salırsınız və yolsuzluq şəraitində hərəkət edə bilərsiniz. Və Volkswagen Touareg-də yenə də bir yenilik avtomobil dam boyu panorama lyukla təmin olunub. İndi qabaqda oturan sərnişin və yaxud arxada oturan sərnişin göyün panoramasını rahat seyr edə bilər. Dam boyu, onu da deyim ki, düz panorama lyuk yük hissəsinə kimi uzadılıb. Baxın, birinci örtük var, onu açıram. Və panorama lyuku İndi açıram, yük qalxır, keçir arxaya. Dam boyu panorama yox. Əladır. Yeni Volkswagen Touareg-in salonu köhnə Touareg-dən fərqli olaraq geniş olmuşdur. Arxada oturan sərnişin heç bir diskomfort hiss etməyəcək. Arxa oturacaqların bel hissəsi qabağa gedir və yaxud arxaya gəlir. Həmçinin bu aşağı hissəsi də. Və onu da deyim ki, arxa oturacaqlar qatdalanır və bunun nəticəsində yenə yük hissəsinin əzim böyür və siz istənilən yükü lazım olan yerə apara bilərsiniz. Avtomobil yan pərdələrlə təmin olunur. Mən sizə yük hissəsinin həzmini göstərmək istəyirəm. Baxın, yük hissəsinin həzmi nə qədər böyüyüb. Burada ehtiyat təkər yerləşir. Və onda deyim ki, avtomobildə olmayan bir ehtiyat hissəsi. İndi isə bu yeni Touareg-də nasos var ki, siz bu elektron nasos vasitəsilə əgər sizdə yolda təkəriniz boşalıbsa, doldura bilərsiniz. İndi isə mən Volkswagen Touareg-in asfalt üzərində iş prinsipini sizə göstərəcəm və yolsuzluq şəraitində. Getdik. Sükanı daha hissiyatlı ediblər və bunun nəticəsində siz dar küçələrdə Schumacher kimi avtomobili Volkswagen Touareg-i idarə edə bilərsiniz. Amma o da məsləhət deyilir, Schumacher kimi. Ona görə mən nümunə ona görə gətirdim ki, yəni ki, daha cəld olub avtomobil. Və mən sizə demişdim ki, bugünkü test drive-a bizə verilən Volkswagen Touareg-in mühəriki 3.6 litr həcimlidir, 280 at gücündədir. Mən avtomobili idarə edirəm və hər bir sürətdə qazın akseleratorunu basıram. Avtomobil daha da fikirləşmədən başlayır lazım olan sürəti yığmağa. İndi idman rejimlə, sürət üstünü idman rejimə qoymuşam və qazın akseleratorunu cəld basıram. Nəticə göz qabağındadır.
indi mən dağdan üzü aşağı inirəm, off-road düyməsinə basmışam, ayağımı tormuzdan aksilləri atırımdan çəkirəm və avtomobil özünü təmizləyərək aşağı düşür. Heç nə əl vurmamışam, sadəcə sükanı saxlayıram və avtomobil özünü təmizləyərək aşağı düşür, baxın.